bəlanı edib ziyarət, dönü bəlanı edib ziyarət, eşkilə zəvvar, Hüseynə ağlar, eşkilə zəvvar, Hüseynə ağlar. Əzadar Hüseynə ağlar, cümlə əzadar Hüseynə ağlar, əhli vəfadar Hüseynə ağlar, əhli vəfadar Hüseynə ağlar, kimdə məhəbbət olub imamə, məhəbbət olub imamə, göz yaşı ilə yetib məramə, göz yaşı ilə yetib məramə, nahə yazarkən əlində qamə, nahə yazarkən əlində qamə, Cəfəri zarzar Hüseynə ağlar, Cəfəri zarzar Hüseynə ağlar, cümlə əzadar Hüseynə ağlar, cümlə əzadar Hüseynə ağlar, kaş bu gün bu dəmdə olaydım Kərbəlada, kaş bu gün bu dəmdə olaydım Kərbəlada, kəsəydim qurbanları, verəydim ehsanları, kəsəydim qurbanları, verəydim ehsanları, Əkbəri doğrayanda olaydım Kərbəlada, Əsqəri qoruyanda olaydım Kərbəlada, kaş bu gün bu dəmdə olaydım Kərbəlada, kaş bu gün bu dəmdə olaydım Kərbəlada, kəsəydim qurbanları, verəydim ehsanları, kəsəydim qurbanları, verəydim ehsanları, xeymələr otlananda olaydım Kərbəlada, şüdür xəncər vuranda olaydım Kərbəlada, əsirlər aparanda olaydım Kərbəlada, kaş bu gün bu dəmdə olaydım Kərbəlada, kaş bu gün bu dəmdə olaydım Kərbəlada, olaydım Kərbəlada, olaydım Kərbəlada, kaş bu gün bu dəmdə olaydım Kərbəlada. Və bu vakilan avukat.